Bismillahir Rahmanir Rahim. La havla wala quwwata illa billahil aliyyil azim. V sallallahu ala sayyidina Muhammad wa alihi tahirin. Salam möhtəram tamaşaçılar, hər vaxtınız xeyir olsun. Biz ötən verilişdə necəsətin qisimlərini dəyrdik, yetişdik murdara. Dedik, murdar 10-11 necəsətin biridir. Azərbaycanda Nəcisəm murdar deyilir adətən. Bu səhvdir. Murdar nəcis ola bilər, nəcis ola olmaya da bilər. Ona görə burada bir qədər nəcisin nə olduğunu tərif edək. Nəcis ona deyilir şəriətdə ki, o bədəndə və libasda olduqda namaz qılmaq olmaz. Məscidi onunla bulmaq haramdır. Yeyilməsi də haramdır. Nəcis belə bir şeydir. Çıxusi bir hökmü var. Allah təbarək və təala bu üç şeydən ondan uzaq olmağa çağırıbdır. Məsələn şərab. Haramdır ki heç, nəcisdir də. Qan həmçinin. Və oxuduq bu bövl qayit və s. Bunlar necistir. Amma murdar belə deyil. Murdarın tərifi budur ki, murdar yəni ölmüş heyvan. Bu ölmüş heyvan ya özü-özlüyündə olsun ya şəri qaydayla kəsilməmiş olsun. Olurmu murdar? Paçda ola bilər. Necis də ola bilər. Paç ola bilər. Yəni o sənin üzərində olsa namaz qıla bilərsən. Onun hətta qanı ilə Məscid bulansa təmizləməyə başlamağa ehtiyac yoxdur. Əlbəttə, murdarı yemək olmaz, o başqa bir şeydir, haramdır. Amma murdar nəcis olarsa, artıq bu dediyim hökmlər ona aid olacaqdır. Ona görə murdarı biz nəcisdən ayırma ayırmalıyıq. Hansı heyvanların murdarı nəcisdir? Qanı atıcı olan heyvanların murdarı necistir. Yəni başını kəsdikdə qanı atarsa o heyvanların murdarı necistir. Amma murdar olmuş heyvanın ruh daxil olmayan üzvləri paxtır. Yəni hissiyatı olmayan üzvləri, siniri olmayan üzvləri. Nə kimi? Yun, qoyunun yunu, dəvənin yunu, tüch və dırnaq, sümük Diş. Bunların ruhu yoxdur. Əlbəttə ola bilsin ki, bəzilərin zehninə gələr ki, bəli, dişin ki, ruhu vardır. Xeyr, dişin siniri vardır. Xeyr, dişin siniri e, yeni necə deyirlər, dişin sümüyündə deyil. Dişin siniri bu dişin daxilindədir ki, sinir çıxdıqdan sonra bildiyiniz kimi cansız, tamamilə cansız bir əz e, sayılır. Bunlar paxtdır. Murdarda Bunlar bu hissələr paxtdır. Bəzən insandan yaxud diri heyvandan bir hissə ayrılır. Söhbət ruh daxil olmayan hissə deyil, ruh daxil olan hissə. Təzəvür edincə qoyunun quyruğunu diri olduğu halda ayırıb-ayrıblar. Bu da murdardır, meytə deyillər buna. Bu da murdardır və həmçinin necistdir. Və yaxud insanın Bədəninin bir hissəsi kəsilib ayrılıb. Bu da murdardır. Amma növbəti necis qandır. Burada da qana atıcı olan heyvanların qanı necisdir. Amma balıq kimi və ilan, qurbağa kimi ki, birinin əti halal heyvanlardan, birinin əti haram heyvanlardan misal vurdum. Heyvanların qanı paxtdır. Bir məsələdə burada qan barəsində budur ki, bir heyvanı kəsmisiniz şəri qanun qayda ilə. Və kifayət qədər normal olaraq onun qanı çıxıb bayıra tökülüb. Daxilində qalan qan paxtdır. Daxilində, qarnında, bədənin sair üzvlərində olan qan sonradan paxtdır. Əlbəttə yeyilməsi haramdır. Qanı yəmək olmaz. Lakin bədənin bir hissəsinə toxulsa, işkalı yoxdur onunla namaz qılmağın. Amma bir məsələ də budur. Bəzən yumurtanın daxilində qan çıxır. Yumurtanın daxilindən yumurtanı sındırırsan, görürsən ki, onun sarısında yaxud ağında nöqtə-nöqtə qanlar var. Əgər qan deyilsə, qara ləkələrdirsə, qan olması məlum deyilsə, heç həm paçdır, həm yəmək olar. Amma qandırsa paçdır. Amma onu yemək olmaz. Əgər elə bir hissəsindədirsə, onu ayırmaq olur. Məsələn, təsəvvür edin ki, çox qatıdır, ağ hissəsindədir, ayırmaq olur və sarıya da qarışmır. O hissəsini ayırıb sarısını yemək olar. Amma sarısındadır belə ki, vurursan, orada o sarısı da mayedir. Bir çox müftülər buyurur, sarısında olduğu üçün və o ə e, nazişlərinin üzərində olmasa daxildə olarsa hər halda yeyilməsindən ehtiyat etmək lazımdır amma necis deyil lüzumu yoxdur sonra da o qalbu biz yuyaq 9 bəti necis it və donuzdur it və donuz yəni quruda yaşayan it və donuz suiti və su donuzundan söhbət getmir Bunların bütün üzvləri, hətta ruh daxil olmayan üzvləri, tükü kimi, dişi kimi hamısı, hətta bədənin suyu, burnunun suyu necistir. Və həmişə də müsəlmanlar uzaq olublar bundan. Allah təbarak və teala fəştəni buhu onlardan uzaq olmağa çağırıbdır. Ki inşallah ümidvarıq müsəlmanlar bunları riayət etsinlər. İnşallah növbəti verilişdə qalan nəcasətlərdən də söhbət edəcəyik. Amma söhbətin növbəti hissəsində sizin suallarınızı cavablandıracaq. soruşurlar müstəhəb namazlarda surə varmı? Bildiyiniz kimi namazlarımızda bizim Həmd surəsindən sonra ki 114 surənin biri özü Həmddir. Bu vacibdir bütün namazlarda oxunsun. Ondan sonra bir surə oxumaq da müstəhəbdir. Kiçik surə, böyük surə. Amma müstəhəb namazlar iki cürdür. Görək bunlarda səhv oxumaq vacibdir, lazım deyil. Müstəhab namazlar iki cürdür. Bəzi müstəhab namazlar nəvafil mübtədiədir. Yəni ibtidai olaraq müstəhab namazdır, heç bir səbəb olmadan səndə bir iki rəkat tutmaq müstəhab namaz qıla bilərsən. Bunlarda sonra vacib deyil. Əlbəttə vacibdən burada məqsəd yəni lazım deyil. Çünki müstəhab namaz özü adın deyirsiz müstəhab, müstəhab Əsas bunun daxilindəkilər də müstəhəbdir. Amma şərt olaraq, əgər biz deyirik müstəhəb namazda filan iş vacibdir. Məsələn, müstəhəb namazda dəstəmaz vacibdir, vacibdir ki, libasımız paç olsun. Yəni lazımdır ki, libasımız paç olsun. Lazımdır ki, üzü və biləyi ola. Yəni əgər müstəhəb namaz istəsək, düz olsun, gərək bunlar olsun. Bu deməkdir. İndi burada lazımdır, lazım deyil, var, yoxdur. İbtidai müstəhəb namazlarda yoxdur və yevmiyyə nafilələrində Yoxdur, yoxdur deyəndə ki, yəni vacib deyil, vacib şərtindən deyil. Həmçinin gecə nafiləsində şərt deyil. Məsciddə təhiyyət namazı qılıırıq, məscid namazı qılıırıq. Məscidə girmək gərən gir, ki, müstəhəbdir. Orada vacib deyil və şərtindən deyil. Bəzi yerlərdə əlbəttə. Ki xüsusi olaraq gəlibdir ki, bu surə oxunsun. Bəli, orada şərtindəndir. Ki, xüsus olaraq gəlibdir ki, bu namaz üçün bu surə oxunsun. Məsələn, məğrib və işa arasında qofeylə namaz müstəhəbdir. Orada hər bir həmtdən sonra bir aya oxumaq, xüsusi bir aya oxuma, onun şərtindəndir. Əgər onu oxumazsa, bu qofeylə namazı deyil. Və yaxud, ə, bəli. Cəfer tayyar namazında xüsusi surələr gəlibdir. Əlbəttə bəzi müctehidlər bunu şərtindən bilmir. Amma zahir edə budur ki, və bəzi müctehidlər də rəyi budur ki, xüsus surələr orada nə olmalıdır, oxunmalıdır. Onun şərtindəndir. Yəni əgər namazın göstərişində gəlibdirsə, müstəhab namazın göstərişində gəlibdirsə, bu şəkildə olmalıdır. Məsəl üçün İmam Zaman əleyhissalamın bəzi namazlarında o na təvəssül namazıdır. Gəlibdir ki, 7 qulhuvallah oxunmalıdır. Yoxsa o namazın şərti budur ki, 7 qulhuvallah oxulsun. İyyaka nəəbudu və iyyaka nəstəən 100 dəfə deyilməzdir. Şərtəndir. Əgər istəsək o namaz bizdən hasil olsun, bunlar riyayat olunmalıdır. Amma eyni zamanda əgər gəlməyibdirsə qonu burada müstəhab namazda surə vardır, yoxdur. Gəlməyibdirsə biz edə bilərik surə demək və eyni zamanda edə bilərik surəni, yəni, surəni demək. Yəni surə nə deməkdir? işqalı yoxdur və səvapdır. Bilmədən qunutu tərk etmək namazı batil edir. Xeyr, qunut müstəhəbdir. Həm bilərəkdən, həm bilmədən qunutu tərk etməyin işqalı yoxdur, amma insan tərk etməsə yaxşıdır. Çünki tə'kidli müstəhəblərdəndir. Bəd nazar duası deyilən bir şey varmı? İslamda? Bəli, bəzi dualar vardır ki, insanı nəzərdən saxlayır və sifariş olunubdur. Yumurtanın içindən çıxan qan necistirmi? Biz buna söhbətin əvvəlində elə danışdıq ki, yumurtanın içindən çıxan qan necis deyil, lakin onu yemək olmaz. Quran oxuduqdan sonra təbşirlənməsi vacibdirmi? Xeyr, təbşirlənməsi bu həm vacib deyil. Həm ehtiyac yoxdur. Sadəcə siz niyyət etsəniz və Quran oxusanız kifayətdir. Müstəhab namazlarda qunut tutulmalıdırmı? Qunut vacib namazlardanı müstəhəbdir, müstəhab namazlardan da müstəhəbdir. 2-ci Müstəhəb rəkatda tutulsun. Lakin gecə namazında şəfrə deyilən 3 rəkat namaz var, yəni 8 rəkatdan sonra 9-cu, 10-cu rəşətlər olur. Orada qonu tutmaq olmaz. Əldə krem olduğu halda dəstəmaz almaq olar mı? Əgər krem sizin dərininizi hopubdursa, belə ki, hiss edirsiniz əlinizə krem vurulub, amma orada krem görmürsünüz. Maz görmürsünüz, bir yağ görmürsünüz və hiss edirsiniz ki, əlinizə su hamil olaraq keçir, bunun şkalı yoxdur. Mühüm budur ki, sizin dəstəmazınız əlinizə və bədən üzvünüzə keçməyə maneəsi, suyun maniyəsi vardır, yoxdur. Bir şəxs edə bilərmi özünə iki vətən seçə? Bəli, edə bilər. Yəni biri ana vətənidir, biri əlavə bir vətən seçə bilər. Ondan da əlavə yeni bir vətən seçə bilər. Üç vətənlisi ola bilər bu şəxs. Bu şərtlə ki Bu üç vətənnəli şəxsin şərtləri bunla olsun. Nəncə gəlsin Bakıda bir ev alsın desin, bura da mənim vətənimdir. Xeyr, orada yaşamalıdır və məqsədi də olmalıdır ki, ömrünün sonuna qədər ömrünün bir hissəsini, məsələn, 4 ayını, 5 ayını hər il orada yaşasın yaxud 6 ayını o həmin yerdə yaşasın. Xahiş edirik deyin, vəhşət namazı nə vaxt, necə qılınır və niyyət necə edilir? Vəhşət namazı məyiti qəbrə qoyan gecə qılınır. Müstəhabdır işa namazından sonra qılınsın. Amma işa namazından qabaq da qılına bilər. Hətta məğrib namazından qabaq da qılına bilər. Yaxşıdır gecənin yarısına dəək qılınsın. Gecənin yarısından sonra da qılınsa eybi yoxdur. 2 rəkatdan ibarətdir. Niyyət edirsiniz filan məytü üçün vəhşət namazı qılıram. Vəhşət namazı qorxu namazı deməkdir. Çünki qəbrin birinci gecəsi qorxuludur, müstəhəbdir. İc rəşət onun üçün məhşəət namazı qılınsın. Niyyət edirsiniz vəhşəət namazlarıam filan niyyət üçün. Və həm dedikdən sonra bir ayətül kürsü oxuyursunuz. Rüku, səcdələr normal halda yerinə yetirdiqdən sonra ikinci rəşətə durursunuz. Bir həm oxuduqdan sonra 10 dəfə Qadr surəsini oxuyursunuz. İnna unziləhū fī laylatil qadr. Müstəhəbdir qonu tutasız, yenə normal halda rüku və səcdələri yerinə yetirirsiniz təşəhüd və salamı bitirdikdən sonra bir salavat siz çirədisiz və bu duanı oxuyursuz. Əllahumma mabə'at savabəha ila qəbrə məsələn filancəs. Duaya edirsiz ki, ilahi bu namazın savabını göndər filan şəxsin qəbrinə. Əlbəttə niyyət etsəzsiz, əvvəlcədən bu kifayət edər. Soruşurlar, necis olmuş xalçanı günəş paşlayırmı? Xeyr, günəş pakedicilərdəndir, amma daşınmayan əşyanı paket edir, nəinki daşınan əşyanı. Daşınmayan sabit qalıb yerdir, divardır, pəncərədir, qapıdır bunları. Xalça ki daşınan əşyadır, onu paketməz o. Yalnız yuyulmaq və su ilə paç olar. Xanımlar başlarını məz çəkdikdə saçlarını ortadan ayırmalıdırlar. Adətən çünki xanımların saçı çox olur, ona görə xanımlara sual verilib. Kişilərdə də ola bilər. Saçları çox olsun. Saç çox olduqda belə ki, darayırsan, insanın alnına, üzünə tökülür. Yəni miqdar o həddə olsun. Bu zaman bəli, dəriyə yağ saçın dibinə məhsul etmək lazımdır. Bu zaman başın qabaq hissəsindən müəyyən bir hissəni ayırmaq lazımdır. Ayırmasanda bir qədər, yəni bel belə etməlisən ki, indi söhbət bu deyil ki, darağla ayrılsın. Belə olmalıdır ki, əl barmaq dəriyə dəysin ya saçın dibinə məshedilsin. Mən dəstəmaz alanda bilmədən birinci sol əlimi yudum, bu halda dəstəmaz batıl olar mı? Bəli, dəstəmaz batildir. Yenidən üzünüzü niyyət edib üzünüzdən başlamalısınız. Ayağa əksinə məshedib çəkmək olar mı? Ehtiyatın xilafınadır. Bu işi görməyin. Çox müjtəhidlər ayağa məs çəkmək üçün barmaqların ucundan və ayağın üstündəki oynağa qədər məs etməyə vacib biliblər. Qaranlıq otaqda namaz qılmaq olar, heç bir işqalı yoxdur. Burada söhbətimiz sona çatdı. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlamlıqla.